Real TV-nin çəkiliş qrupu Gəncə şəhərindən xəbər verir. Türk Şurasının nümayəndə heyəti Gəncəyə səfər ediblər. Qeyd edək ki, bundan öncə nümayəndə heyətinin Ağdam şəhərinə səfəri qeydə alınmışdı. Səfərə rəhbərliyi prezidentin köməkçisi Hikmət Hacıyev edir. Səfər çərçivəsində prezidentin köməkçisi qonaqlara Vətən müharibəsi zamanı Ermənistanın Azərbaycanlara qarşı törətdiyi terror aktları və 30 illik işğal dövründə Ağdam şəhərində vandalizm siyasətini həyata keçirdikləri barədə ətraflı məlumatları verir. Qeyd etməliyik ki, Türk Şurasının nümayəndə heyəti Ağdamdan sonra Gəncəyə səfər ediblər və Gəncədə də Vətən müharibəsi zamanı Ermənistan silahlı qüvvələri tərəfindən 2 dəfə raket ateşine tuş gələn müxtəlif məkanlarda oldular və erməni vəhşiliyinin birbaşa canlı şahid oldular. Real TV Gəncədən xəbər verirdi. Növbəti buraxılışlarımızda Türk Şurasının nümayəndə heyətinin səfərləri ilə bağlı ətraflı məlumatları diqqətinizə çatdıracaq. Siz isə realı izləməkdə qalın.